Salam əziz izleyicilerim, kanalıma hoş gelmişsiniz. Bugünkü videomda hazırlanması çok asan olan almalı piroq reseptini sizinle paylaşıram. Çok tatlı bir piroq alınıb. Hazırlanması çok asan olan, çok tatlı, yumuşak almalı bir piroqdur. Çok yaxşı da alınıb. İndi keçək piroqun hazırlanma qaydasına. Qaba 3 ədəd yumurta sındırmışam. Bura 1 stəkan şəkər tozu əlavə edirəm. Mikserlə 3-4 dəqiqə qarışdırıram. Alınan qarışıma 180 qram xama əlavə edirəm. Xamanı qatıqla dəvəz etmək olar. 100 qram yumuşalmış kərə yağı. 1 paket vanil çırpma teli ilə qarışdırıram. Alman qarışıma 2 stəkan un əlavə edirəm. 1 paket qabartma tozu çırpma teli ilə yaxşı qarışdırıram, içində topaqlar qalmasın. Alınan qarışıma xırda-xırda doğradığım almaları əlavə edirəm. Piroq almalıdır. Bunu da qarışdırıram. Bişirəcəyim formanın içini duru yağına yağlamışam. Biraz un səpirəm. Siz dibinə yağlı kağız da sərə bilərsiniz. Xəmirin hamısını formaya boşaldıram. İçinə yayıram hər yerinə. Almaları qabığın suyu belə doğramışam, piroqun üstünə düzürəm. Belə almanı düzürəm hamısını. Almanı düzdükdən sonra 180 dərəcəlik sobada 35-40 dəqiqə bişirirəm. Piroq pişdi, hazır oldu. Artıq sobadan çıxartmışam. Çox yaxşı bişib. Çox yaxşı qızarıb. Çöplə yoxluyuram. Əgər ərə yapışmırsa, deməli yaxşı bişib qoyuram. Qalır tam soyuyur. Soyduqdan sonra formadan da çox rahatlıqla çıxır. Çox yaxşı bişib. Çox ləzzətli bir piroqdur. Piroq tam soyduqdan sonra üstünə şəkər kirşanı da səpmək olar. Kəsək görək piroq necə alınır. Çox dadlı, yumuşak bir piroq alınıb, almalı. Hazırlanması da çox asandır. Siz də hazırlayın. Çox ləzzətlidir. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.